Yeni ilin vazgeçilmezleri, Şaxta Baba ve Qarqız, Küknar Ağacı, Bolluca Hediyeler, Bayram Süfrəsi, Eyləncə, bütün bunlarsa Göygöldə şehit ve qazi evladları için təşkil edilen Yeni il şənliyində yaşananlardır. Dünya Azərbaycanlılarının həmrəliyi günü ve Yeni ilin gəlişi münasibetiyle təşkil edilen şənlikdə xoş arzular dilə gətirilib. 2023-cü ilin Azərbaycan için düşərli olması dilənib. Ümumilikdə 70'e yaxın balacıya hediyeler təqdim edildikdən sonra şux musiqilərin sədaları altında rəqslər edilib bayram sevinci yaşadılıb.